Latviya əlində olan Stinger daşınan zenit raket komplekslərini Ukraynaya təhvil verəcək. Bu barədə Ramstein formatında keçirilən görüş zamanı Latviyanın müdafiə naziri açıqlama verib. Komplekslərin sayı və nə vaxt çatdırılacağı ilə bağlı məlumat verildi. Bundan əlavə Latviya Ukraynalı hərbçilər üçün təlim proqramını genişləndirəcək. 2023-cü ildə bu ölkədə təlim keçəcək Ukraynalı hərbçilərin sayı 2022-ci illə müqayisədə 3 dəfə artacaq. İspanya yaxın günlərdə Ukraynaya vəd etdiyi 10 ədəd Leopard tankından 6-sını göndərmək niyyətindədir. Bunun ardınca tankların ikinci partiyası tədarük ediləcək. Bu barədə İspanyanın Xarici İşlər Naziri José Manuel Álvarez açıqlama verir. Nazir Ukraynanı lazım olduğu qədər dəstəkləyəcəklərini bəyan edib. Portuqaliya isə Ukraynaya 5 ədəd xilas etmə və tibbi zirehli maşın göndərəcəyini açıqlayıb. Döyüşlərə gəlincə, ötən sutka Ukrayna ərazisi növbəti dəfə dron hücumuna məruz qalıb. Hərbi hava qüvvələrinin yaydığı məlumata görə, Rusiya ordusu cənub-şərq istiqamətindən 5 ədəd şahid 136 tipli pilotsuz uçuş aparatı ilə zərbələr indirib. Dronlardan 4-ü hava hücumundan müdafiə sistemi tərəfindən vurulub. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi isə növbəti dəfə Zaporojye Atom Elektrik Stansiyası ətrafındakı vəziyyətlə bağlı narahatlığını ifadə edib. Agentliyin rəhbəri Rafael Grossi bildirib ki, qurumun ekspertləri son bir həftə ərzində demək olar ki, hər gün atışma səsləri eşidiblər. Grossi martın sonunda stansiyaya səfər zamanı hərbi hazırlıqların şahidi olduğunu deyib, lakin konkret nəyi nəzərdə tutduğunu açıqlamayıb. Qeyd edək ki, Zaporojye Atom Elektrik Stansiyası ətrafındakı ərazi, eləcə də stansiyanın özü mütəmadi olaraq atəşə tutulur. Münaqişə tərəfləri bu məsələdə bir-birini ittiham edirlər. Rəsmi Kiyev iddia edir ki, Rusiya ordusu Atom Elektrik Stansiyasını hərbi texnika və canlı qüvvə yerləşdirmək üçün istifadə edir. Fərda Abbasova, ASTV Xəbər.